Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün üçbucağın medianını izah eləyəcəm. Niyə üçbucağın medianını yazmışam? Bilirsiniz ki, uşaqlar medianı qarışdırır. Statistika da median var. Sonra coğrafiyada da median var, amma median deyil, merdyandır. Səfələmirəmsə, səfələmirəm, əminəm. Demək ki, tərifindən başlayaq. Tərifə özüm yalnışdım. Tərifin içində izah eləyəcəyim şeylər var, ona görə. Deməli, uşaqlar, üçbucağın bilirik ki 3 dənə təpəsi var, 3 dənə tərəfi var, 3 dənə bucağı var, düzdürmü? Təpələr hansılardır? A, B, C, düzdürmü? Hər təpəsindən bir dənə median çəkəcəm deyə burada 3 dənə eyni üçbucağa 3 üç dəfə çəkmişəm. Çünki bir dənəsinin üstündə göstərsəm qarışdıracaqsınız deyə düşünürəm. Yəni iki dəfə öyrənirsinizsə medianı. İndi uşaqlar, üçbucağın A təpə nöqtəsindən median çəkirik. Necə çəkirik? üçbucağın təpə nöqtəsi ilə qarşı tərəfin, qarşı tərəf hansıdır? A-nın qarşısında dayanan tərəf hansıdır? BC-dir. Düzdürmü? BC-nin ortasını birləşdirən parçaya median deyilir. E, yəni biz A təpəsindən median çəkiriksə, qarşı tərəfə çəkirik və qarşı tərəfin ortasına çəkirik. Ortasına da baxın belə işarə eləyim. Aha. E, i̇ndi bu xətt keçidləm falan çəkməyəcəm. E, deməli baxın A təpəsindən çəkiram median. Mhm. Baxın bu bizdə olacaq A təpəsindən çəkilən median. Məsələn qarşı tərəf olsun, nə olsun, fərq yoxdur əslində. 6 olsun. Yəni bura bu parça 3, bu da 3 olacaq. Aynen oldu, yəni ortasını birləşdirir ona görə çəkdim. İndi gəlin B təpəsindən çəkək. M, burada bir hərf göstərmək lazımdır. Göstərək M olsun. İndi B təpəsindən median çəkəyik. Uşaqlar B təpəsinin qarısındakı tərəf hansıdır? Bəli, AC tərəfi. Demək ki, biz B təpəsindən AC tərəfinə median, çək median çəkirik. Yəni ortasını qeyd edirik. Üçbucağın təpə nöqtəsi ilə qarşı tərəfin, yəni qarşı tərəf AC ortasını birləşdirən parçaya median deyilir. Mən uşaqdan medianın tərifini soruşanda mənə gah hündürlüyün tərifini deyir, gah təmələnin tərifini deyir. Yəni bir də bir dəfə yaddınıza saxlayın da bunu. Üçbucağın hər hansı, yəni üç təpəsindən fərqi yoxdur. Hər hansı bir təpəsindən çıxır və qarşı tərəfin ortasını birləşdirən parçaya median deyilir. Bu da olsun. N ə BN burada mediandır. Burada da nə götürəyim? Bu da burdan daha uzun olduğuna görə gəlin götürəy. 8 bura 4 olsun, bura da 4 olsun. Yəni yarıya bölüdü. Keçdik burada üçüncü üç buğa. Bunların hamısı eynidir. Mən bunun bir dənəsinin üstündə çəkib göstərə bilərdim sizə. Başa düşdünüz nə deyirəm? A təpəsindən çəkiləndə, B təpəsindən çəkiləndə, C təpəsindən çəkiləndə sadəcə qarışdırmayasınız deyə yandıram. 3 tane eyni üç bucağı tekrar çektim. Has tepesi kaldı, C tepesi kaldı. C tepesinden de karşıdaki taraf hansıdır? AB, AB'nin ortasına çekeceği Median. Bu da olsun D. SD medianı. Yani de bunu yarıya böldü diye. Bu da olsun 5, 2, 10 da 5, 2, 10 da 5 diye. Hadi. Yarıya böldü. İndi keçirik düsturuna. Median düsturu önemlidir. misallarda düşür. E, yəni test toplusunda, dim test toplusunda, güvən test toplusunda demək olar ki, üçbucağa e, hər də test işləyirsə, orada qarşınıza çıxacaq. Ona görə diqqətli olun. İndi uşaqlar, mən götürürəm. E, fərq etməz. E, B təpəsindən götürək. Məsələn, B təpəsindən median çəkirik uşaqlar. E, Burdakı üçbucağın eyni dücübucağımız üç B təpəsindən median çəkirik, qarşı tərəfin ortasını birləşdiririk, yəni. Bu parça bizim olur. Mhm. B təpəsinin qarşısındakı tərəfə elə uşaqlar ə, balaca B deyək də. Olar, yəni bax bu AC tərəfinə balaca B deyək, çünki ə, uzatmayaq ə, balaca hərflərlə qeyd olunduqda, yəni mən AC yox, bu tərəfə B desəm sizin üçün daha yaxşı olar. A tərəfi təpəsinin qarşısında iki tərəfə A deyək, C təpəsinin qarşısında iki tərəfə də balaca C deyək. Hə. İndi gələr düstura. Budu da M deyək, yəni ə, bu bizim bu qırmızı medianımızdır. M hmm, bu da olsun böyük həflə M amma B M M deyək. <coughs> İndi uşaqlar biz medianın düsturunu yazacağıq. Nədir medianın düsturu? Buranı görürsüzmü? Görürsüz. Aha. Deməli medianın düsturu M, yəni median bərabərdir. Uşaqlar, bu düsturu da bir dəfə əzbərləyəcəksiz və hər şey yadınızda qalacaq. Yəni el izah eləyəcəm ki, yadınızda qalacaq. Yalnızı saxlayın ki, median ne edir? Çəkildiyi tərəfi yarıya bölür. Bax buradan belə yadınızda saxlayın. 1/2 yazılacaq düsturun qarşısında. Kök altında, tutaq kök altında biz əhmət əzbərləyək. Kök altında median çəkilən tərəflər yoxdur. Digər tərəflər hansılardır? A və C. Düzdür? 2A-nın kvadratı üstə gəlsin 2c-nin kvadratı hansıra və keçilmişdi median b tərəfinə indi o çəkilən tərəfin kvadratını isə çıxırıq Çıx, - b-nin kvadrat aydın oldu nə deyək e, düsturu əzbərləməyin e, asan yolunu dedim median bərabərdir median nəyi nədir dedik 2-yə bölürdü ona görə yəni qarşı tərəfə 1/2 yazırıq kök altını məcbur əzbərləyirik 2a kvadratı hansı ki median çəkilməyib o tərəflər. 2a kvadratı median çəkilməyibsə 2c kvadratı və -b kvadratı. B-nin qarşısında 2 falan yazmayın. Yəni çəkilən tərəfin kvadratını çıxırıq. Bu olur medianın düstur. Yaxşı? Əzbərləyirik, mütləq. Mütləq əzbərləyirik. İndi bir dənə nümunə yazaq burada. Test toplusunun, dim test toplusunun 4-cü sualıdır. Yəni mediana aid olan hissədir. Ə, mən ekrana baxmıram, inşallah siz görürsüz. Məsələn, qoy göy qələm ilə yazım. <laughs> Deməli, belə özümdən belə bir üçbucaq çəkirəm. Çək. Qələmim mə nə oldu? <laughs> Deməli uşaqlar, bura 5 verilib bizə. Bura 6 verilib, burada 8 verilib. Elə mənim üçbucaqlarım oxşuyur, amma ə, yəni mən vaxt verdiyim ölçülərə oxşuyur, amma elə deyil. 8. <coughs> və bizə deyir ki, 8 tərəfinə çəkilən medianın uzunluğunu tap. 8 tərəfinə çəkilən medianı mən hərflərlə yazmıram lazım də deyil. 8 sərhəfə çəkilən median təbii ki yarıya böləcək də bu 8. Yəni bura olacaq 4, bura da olacaq 4. Bura da 8 tərəfinə çəkilən mediandır deyə M8 yazıram. Aydın oldu? O. Yəni hansı tərəfə ə, çəkilibsə, məsələn bu 6-ya çəkilsəydi M6 yazacaqdım. Yəni indeksində 6, bu yaxda indeksində 8. İndi nümunədir bu, yəni düstur başa düşməyimiz üçün. Yazıram. M8 = nə yazmalıyam? Mediansa deyirdik nə eləyir? 2-yə bölür, 1/2. Bunu əzbərləyirik dedik kök altını. Və median çəkilməyən tərəflərin kvadratları cəmi 2-yə vururuq. 2 * 5-in kvadratı + 2 * 6-nın kvadratı və median çəkilən tərəfin kvadratını da çıxırıq Çıx, - 8-in kvadratı. Ayin oldu? Oldu. İndi uşaqlar, m8 = qalanı hesablamadım. 2 * 25-ə, nəyidir? 50. + 2 * 32-yə. Üzr isəm 36-ya. 6 kvadrat 36 də 72 və çıxırıq 64-ü. Aynen oldu. m8 = 1/2 kök altında 70-dən 64 çıxaq, eləyəcək 12-i 50-nin də üstünə nə gəlirik? 12. Düzdür? Düz dedim, yoxdur. 72-ci 64 Daxı, 8, bərabər, bərabər, də axı. 8 bəli. 50 + 8. = 1/2 kökdə 58 ə cavab A variantı. Bu da olur medianın düsturunun tətbiqi. Baxın, ə, belə bir üçbucaq verilir bizə. Dim 4, Dim Desktop-lusunda 4-üncü sağa və biz 8-ə çək, 8 tərəfinə çəkilən medianın uzunluğunu istəyir və biz tapdıq 1/2 kökdə 58. Burada kökdə qəribə ədədlər alanda, a səhv tapdım ə, falan qorxmayın. Bir baxın variantlara. Yəni çox ki mən ki düz almış olacaqsınızsınız. Mhm, onda dedim ki, mən medianı izah eləyirəm. İndi uşaqlar, bir dənə median xassəsini izah eləyəcəm. E, medianın xassəsi də. Burada səhifəyə miçdim. Ox kimi göstərdim. Ə, e, nəyin deyirəm? Xassəsi. Nədir medianın xassəsi uşaqlar? Çox əhəmiylidir. Deməli uşaqlar, medianlar e, bir nöqtədə kəsişir. İndi mən bütün dərsi izah eləmirəm də, yəni uşaqlara dərs olaraq izah elədiyimdə hər incə detalı izah edirəm. Medianlar bir nöqtədə kəsişir və o nöqtə həm ə, ağırlıq mərkəzi adlanır. J hərfi ilə işarə olunur. O nöqtə ağırlıq mərkəzi adlanır. J-i falan heç nə göstərməyəcəm sizə burada. Sadəcə həmən nöqtədə təpədən başlayaraq 2/1 böl, nisbətində bölünür. Bunu izah eləmək istəyirəm. Yəni də Am məsələn nə edək? Burada özümdən ə, qoyun başqa-başqa rənglərdə göstəriyim uşaqlar. Demək ki bura olsun dedik A, B tərəfi bura olsun B, bura olsun C. İndi A tərəfindən çəkilən mediana MA deyək. E, B tərəfinə çəkilən mediana MB deyək. Və C tərəfinə çəkilən median. Onsuz da bir nöqtə kəsişir. Deyək məcbur o bu, buradan keçməli. Aha keçdi dem. Yəni bərabər hissəyə böldü məncə. Yəni bura bura bərabər olmalıdı. Bura bura bərabər olmalıdı. Bunda beləliklər. Bura da bura bərabər olmalıdı. Həm və bu nöqtədə təbədən başlayaraq nə deyirik? 2-nin 2 iki böl 1 nisbətində bölünür. Bu nə deməkdir uşaqlar? Yəni baxın bura 2-dirsə, baxın bura 2-dirsə, bura 1 olmalıdı. Aydın oldu nə deyirəm? Bura 4-dürsə bura 2 iki olmalıdı. 2-nin 1-ə nisbəti o deməkdir. Yəni bura 2k-dsa, bura k olmalıdı. K də normal natural ədədlərdir. Məsələn 1 olsa k, e, bura 2, bura 1 olacaq, düzdürmü? Məsələn 2 olsa, yəni dəram bura 4, bura nə olacaq? 2. Məsələn k 3 olsa, yəni ümumiləşdirmək üçün k ilə göstəririk. Hmm, məsələn e, a, bura 6 olsa, bura nə olmalıdı? 3 olmalıdı bu şəkildə. Məsələn o bizlər k ilə deməyək. Məsələn bura olsun. Baxın bura olsun. Məsələn, belə də ola bilər ha. Yəni illada da tam natural də dolmalı deyə bir şey yoxdur. Bura məsələn 3 olsun. Bura nə olacaq? 1.5. Yəni buranın yarısı olacaq bura. Başa düşdünüz? Məsələn bura tutaq ki, bu 5-dirsə həmişə ola bilməz. Çünki bundan balaca görsənir. Məsələn bura deyək ki, nə olsun? 2-dirsə deyək, bura 1 olmalıdır. Aydındır? Buranı da ümumi dedikdə medianlar kəşiyir və kəşmə nöqtəsində 2-nin 1-ə nisbətində bölünür ə məhsində başqa bir düstur da var. Yəni onu da izah eləyəcəyəm amma o indiyə kimi yəni hələ ki məndə yəni imtahanlarda qarşıma çıxmayıb də. İzah eləmirəm çünki bir median üçün 12 dəqiqə uzun bir video olduğunu düşünürəm. İnşallah misal üzərində bir test üzərində izah eləyəram onu da. Belə. Yəni medianlar düzbucağın altında kəsişərsən nə olur? Belə bir ə başlıqdır. İstəyirsiniz izah edim nə isə? Gəlin izah edeyim. <laughs> Deməli bir dənə üçbucaq çəkirəm burada. Üçbucaq. Xətt keçişim burada deyil. Onsa yer var. Kağızımda israf olmasın, baxım. <laughs> Deməli uşaqlar, belə bir üçbucaq çəkəcəm. sən çıxını, medianlar kəsişdirirəm. Aydın oldu? Yəni medianlar düzbucağın altında kəsişəcək. Kə, kəsişdirək. Bax, nə edirəm? Burdan məsələn A, A olsun bura. M medianı çəkirəm. Nəyin edirik dedik? Medianı iniyir, iki bərabər hissəyə bölür. Düzdür? Ə, bir də B medianı çəkirəm. Aha, bu da B. Elə kəsişdirim ki, ə, 90 dərəcəyə yaxın olsun, ha? Aha. Deməli bu nədir? 90 dərəcə altında kəsişdi. Yəni bu iki median. Bu da MB medianı. Bu da nə oldu dedik? MA median. Yəni hansı tərəfə çəkilirsə medianı o addan adlandırırıq. Dedi ki, medianlar MA perpendikulyardır MB. Düzbucaq altında kəsişirsə MA-nın kvadratı + MB-nin kvadratı MC-nin kvadratına bərabər olur. MC də nədir? Bu C tərəfinə çəkilən median. Bu bulara perpenikullar falan deyil. Sadəcə bir median, fərq yoxdur hansı bucaq altında bularla kəsişir, birlikdə 10, bir 1000 nöq nöqtədə kəsişir deyə burdan keçir. Amma fərqi yoxdur hansı bucaq altında kəsişməyinin. Aydın oldu? E, sanki Pifaqor teoremini xatırladır. Biz a kvadrat üstə gəl b kvadratı əzbərlənməsi asandır, amma əncə deyim. Ə, yəni mən bunun ə, istifadəsini testlərdə görmədim çox. Yəni ola bilər hansı yayın dərslə dərsdə izah olunub deyə testi indi də salıb, amma ə, dim test toplusunda və yaxud da üzürsən, buraxılış imtahanında və yaxud da ə, blok imtahanında mən görmədim. Bəlkə də mən görməmişəm. <laughs> Aydın oldu? Nə dedik? Əgər MA medianı ilə MB medianı perpendikulyarsa onların kvadratları cəmi, yəni medianların kvadratları cəmi. O digər tərəfə çəkilən, yəni MC-nin hansı ki, yəni, yenə deyirəm, bunlara perpendikulyarlar falan deyil. MC-nin kvadratına bərabərdir. Aydındır? İnşallah aydındır. Məncə asandır, əzbərlənməsində heç bir problem yoxdur. Yəni inanmıram ki, kiminsə yaddan çıxar. İstifadəsi yəni çox dəyil. Bu qədər uşaqlar, median haqqında ə inandıram ki ə, lazım olan məlumatları sizə verdim. Bir də deyim ki, üç bucağın hər hansı bir medianı, bir dənə median çək çəkildikdə onu iki bərabər hissəyə bölünür. Bütün medianlar çəkildikdə bax məsələn burdakı kimi, burda, elə burdakı kimi də da, onu altı bərabər hissəyə bölür. Bunu da əlavə bir not kimi, məlumat kimi yadda saxlayın. Oldu, özünüzə yaxış baxın. Yəni, başqa növbəti videolarda inşallah görüşərik.